Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Prezident İlham Əliyev işğaldan azad olunmuş ərazilərdə Azərbaycan Respublikası Müdafiə Nazirliyinin həqiqi hərbi xidmət edən hərbi qulluqçularının aylıq vəzifə maaşlarına Azərbaycan Respublikası Prezidentinin əlavəsinin müəyyən edilməsi haqda sərəncam imzalayıb. Sərəncama əsasən işğaldan azad olunmuş ərazilərdə Azərbaycan Respublikası Müdafiə Nazirliyinin həqiqi hərbi xidmət edən hərbi qulluqçularının aylıq vəzifə maaşlarına 2021-ci il iyulun 1-dən Azərbaycan Respublikası Prezidentinin əlavəsi müəyyən edilir. Müəyyən edilir ki, Azərbaycan Respublikası Prezidentinin əlavəsi hərbi qulluqçuların hərbi xidmət müddəti və xidmət yeri nəzərə alınmaqla bu sərəncamın əlavəsinə uyğun olaraq aylıq vəzifə maaşlarının 20-60% həcmində 5 il müddətində Azərbaycan Respublikasının Müdafiə Nazirliyi tərəfindən ödənilir. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində ölkə ərazisində terror təxribat törədən erməni silahlı dəstələrinin üzvlərinə cinayət işi üzrə məhkəmə iclası davam etdirilib. Hakim Əfqan Hacıyevin sədrliyi ilə keçirilən prosesdə ittiham aktı elan edilib. Təqsirləndirilən şəxslər ötən ilin 26-27 noyabr tarixlərində dövlət sərhədlərini qanunsuz olaraq keçərək Xocavənd rayonunun Hadrut qəsəbəsində yerləşən meşəlik ərazilərdə yerləşiblər. Onlar ötən il dekabrın 13-ünə qədər həmin ərazilərdə terror təxribat törədiblər. İttiham olunan şəxslər habelə ayrı-ayrı şəxslərə silahlı basqınlar edib, ictimai təhlükəsizliyi pozmaq, əhali arasında vahimə yaratmaq, Azərbaycan dövlət hakimiyyət orqanları və beynəlxalq təşkilatlar tərəfdən qərar qəbul edilməsinə təsir göstərmək məqsədi ilə insanların həlak olması, onların sağlamlığına zərər vurulması, əhəmiyyətli əmlak ziyanının vurulması və başqa ictimai təhlükəli nəticələrin baş verməsi təhlükəsi yaradan partlayış, yanğın və digər terror əməlləri törədiblər. Onlar Cinayət Məcəlləsinin 214, 228, 279 və 318-ci maddələri ilə ittiham olunurlar. Hakim Əfqan Hacıyev deyib ki, ittiham məhkəmə istintaqında öz əksini taparsa, təqsirləndirilən şəxslər 14 ildən 20 ilə qədər və yaxud ömürlük azadlıqdan məhrum ediləcəklər. Bugün Prezident İlham Əliyev Rumıniya, Avstriya, Litva Xarici İşlər Nazirlərini və Avropa İttifaqının nümayəndələrini qəbul edib. Nümayəndə heyəti Avropa İttifaqının təhlükəsizlik və xarici siyasət məsələləri üzrə nümayəndəsi Josef Borrelli mandatı əsasında Cənubi Qafqaz ölkələrinə regional turne həyata keçirir. Nümayəndə heyətinin ölkəmizə gəlməsinin əsas səbəblərindən biri də Azərbaycan-Ermənistan arasında münaqişədən sonra yaranmış vəziyyəti müşahidə etmək olub. Nümayəndə heyətini qəbul edən Prezident İlham Əliyev Azərbaycan-Ermənistan arasında olan son vəziyyət barədə danışıb, o deyib ki, Azərbaycanın niyyəti post-münaqişə vəziyyətindən Cənubi Qafqazda sülh məramlı inkişafa və əməkdaşlığa keçməkdir. Əfsuslar olsun ki, Azərbaycan indiyənə qədər Ermənistan hökumətindən buna bənzər nə isə eşitməyib. İlham Əliyev Ermənistandakı seçkilərdən sonra müsbət siqnallar olacağına ümid etdiyini deyib. O deyib ki, əgər bizim Ermənistanla sülh sazişimiz olmasa, bu deməkdir ki, sülh də yoxdur. Təkcə iki ölkə arasında deyil, həm də Cənubi Qafqazda sülh yoxdur. Prezident həmçinin Ermənistan rəhbərliyinin destruktiv hərəkətlərini və nizamnamə üçün real adımlar atmayan ATƏT-in Minsk qrupunun mövqeyini də tənqid edib. İyulun 1-nə sayılı günlər qalıb, hər kəs gedəcəyi və keçirəcəyi toyu səbirsizliklə gözləyir. Bəs toy mərasimləri necə tənzimlənəcək, kimdən icazə almaq lazım olacaq? Şənlik mərasimlərinin keçirilməsi üçün icazə Azərbaycan Respublikasının Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin Elektron Hökumət İnkişafı Mərkəzi tərəfindən idarə olunan icazə EGOV AZ portalı tərəfindən əldə olunmalıdır. Portalın fəaliyyəti isə sabah, iyunun 26-sı tarixindən aktivləşəcək. Şənlik mərasimini keçirilən məkanın və ya müəssisənin sahibi
həmin obyekt daxilində fəaliyyət göstərən tədbir zalları, onların tutumu və çalışan işçi heyət barədə məlumatı portala daxil etməlidir. Məkan sahibi tərəfindən əməkdaşlar haqqda məlumatlar portala daxil edildikdən sonra qurumda COVID-19 pasportu olan əməkdaşların faiz göstərişləri haqqda məlumat əsas səhifədə əks olunacaq. Həmçinin şənlik mərasiminin keçirilməsi tarixinə ən azı 5 gün qalmış mərasimin keçirilmə tarixi, başlama və bitmə tarixi, qonaq sayı haqqda məlumatlar portalda əks olunmalıdır. Bu zaman həmçinin məkan sahibi ilə toy sahibi arasında şənlik mərasimində koronavirus infeksiyasının idarə olunması ilə bağlı metodiki göstərişlərdə müəyyən edilmiş tələblərə əməl edilməsinə dair iltizam sənədi doldurularaq portala yüklənməlidir. Tədbirin başlanmasına 5 gün qalmış, tədbirlə bağlı heç bir düzəliş edilə bilməz. Dünən Türkmenistan Prezidenti Qurbanqulu Berdiməhəmmədov Dövlət Neft Şirkətinin rəhbəri Rövnəq Abdullayevi qəbul edib. Türkmenistan Prezidenti mətbuat xidmətinə verilən məlumata görə görüşdə neft-qaz sənayesində birgə layihələrin həyata keçirilməsində tərəfdaşlığın perspektivləri haqqda fikir mübadiləsi aparılıb. Eyni zamanda Xəzərdə dostluq yatağında karbohidrogen resurslarının kəşfiyyatı işlənməsi və mənimsənilməsi ilə bağlı müzakirələr aparılıb. Hazırda müvafiq İki tərəfli sazişin hazırlanması davam edir. Xatırladaq ki, dostluq yatağı uzun illər Bakı və Aşqabad arasında mübahisə predmeti olub. 2020-ci ildə tərəflər onu 30%-nin Azərbaycana, 70%-nin isə Türkmənistana çatması barədə razılığa gəliblər. Xəzərin mərkəzindəki bu yatağın ehtiyatları 50 milyon ton neft olaraq qiymətləndirilir. Sosial şəbəkələrdə Xəzərin sahil boyu ərazilərində balıqların kütləvi şəkildə tələf olduğunu əks etdirən video görüntülər yayılıb. Görüntülər Hövsan qəsəbəsi Qumadası adlanan yerdə lentə alınıb. Məsələyə münasibət bildirən Azərbaycan Milli Elmlər Akademiyasının Zoologiya İnstitutunun dosenti biologiya üzrə fəlsəfə doktoru Süleyman Süleymanov deyib ki, balıqların kütləvi şəkildə tələf olmasına səbəb suda yaranan ciddi temperatur fərqidir. O deyib ki, son günlər hava şəraitinin çox isti keçməsi səbəbindən balıqlar tələf olub. Professorun sözlərinə görə, balıqlar suyun dərin qatlarından sahilə tərəf kürü qoymağa gəlir. Adətən bu proses aprel ayından başlayır. Temperaturun birdən qalxması və oksigen çatışmazlığı balıqların tələf olmasına səbəb olub. Bənzər görüntülər Xəzərin başqa hissələrində də qeydə alınıb. Və sonda sabaha olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometrologiya Xidmətindən verilən məlumata görə iyunun 26-sında Bakıda və Abşeron yarımadasında hava şəraiti günəşli keçəcək, şimal-şərq küləyi əsəcək, gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron yarımadasında gecə 22-26 dərəcə isti, gündüz 35-39 dərəcə isti olacaq. Bəzi yerlərdə temperatur hətta 41 dərəcəyə qalxacaq. Bakıda isə gecə 24-26 gündüz 37-39 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 755 mm civə sütunu nisbi rütubət gecə 45-55 gündüz 30-35% təşkil edəcək. Abşeron çimərliklərində şimal-şərq küləyi əsəcək, gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Dəniz suyunun temperaturu Sumqayıt, Novxanı, Pirşağı, Nardaran, Bilgəh, Zaqulbada 25-26, Türkan, Hövsan, Sahil, Şıxda isə 26-27 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında da hava şəraiti əsasən isti olacaq. Səhər bəzi dağlıq ərazilərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-25, gündüz 36-41 dərəcə isti. Bəzi yerlərdə havanın temperaturu hətta 43-44 dərəcəyə qalxacaq. Dağlarda isə gecə 15-20, gündüz 28-33 dərəcə isti olacaq. Tibbi metroloji xəbərdarlığı əsasən isə həftə ərzində Bakıda və Abşeron yarımadasında anormal isti, günün bəzi saatlarında durğun hava şəraiti, zəif küləklərin üstünlüyü, gündüz güclü temperatur, diskomfortu gözlənilir ki, bu da əksər əhali üçün əlverişsizdir. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.